Demək olar ki, hər gün dövlət qurumları ilə qarşılaşırıq və bu ünsiyyət zamanı dövlət orqanlarından ədalətli münasibət və keyfiyyətli xidmət gözləyirik. Demokratik inkişaf bu gözləntini reallaşdırır. Gəlin öncə demokratiyanın nə olduğunu yadımıza salaq. Demokratiya vətəndaşların seçki vasitəsilə öz idarəçilərini seçdiyi idarə etmə sistemidir. Bu şərti tərifdən gördüyünüz kimi demokratiyada iki əsas oyunçu var. Seçənlər, yəni vətəndaşlar və seçilənlər, yəni idarəçilər və ya hökumət. Demokratik inkişaf deyəndə isə iki əsas proses nəzərdə tutulur. 1. Vətəndaşların ictimai-siyasi fəallığının artırılması. 2. Hökumətin effektivliyi və səmərəlliyinin artırılması. Nəticə itibarilə bu iki prosesdə irəliləyiş demokratik tərəqqiyə və vətəndaşların həyatının yaxşılaşdırılmasına xidmət edir. Vətəndaşların ictimai-siyasi həyatda fəal iştirakı hökumətin üzərində nəzarət mexanizmi qurur. Hökumətin vətəndaşlar üçün xərcləməli olduğu büdcənin mənimsənilməsinə imkan vermir. Cəmiyyət daxilində müxtəlif qrupların hüquqlarının pozulmasının qarşısını alır. Bir sözlə, ictimai-siyasi fəallıq dövlətin vətəndaşları əzməsinə imkan vermir. Məsələn, vətəndaşdan yol polisi rüşvət aldığı zaman vətəndaş polisin bu hərəkətindən müvafiq dövlət orqanına şikayət edirsə və hadisəni sosial şəbəkələrdə işıqlandırırsa, bu artıq vətəndaşın ictimai həyatda fəal iştirakı deməkdir. Vətəndaş pozuntu ilə bağlı sakit durmur, aidiyyət orqanlara tədbir görülməsi ilə bağlı şikayət edir və eyni zamanda geniş ictimaiyyəti məlumatlandıraraq onları da bu hadisəyə biqayna qalmamağa səsləyir. Hökumət öz növbəsində dövlət orqanlarının fəaliyyətini daha şəffaf və hesabatlı etməli, özünün zor aparatı ilə vətəndaşları əzməməli, əksinə vətəndaşların maraqlarını nəzərə almalı və o maraqlardan irəli gələrək dövlət orqanlarının effektivliyini təmin etməlidir. Məsələn, hansısa vətəndaşın əmək hüquqları işlədiyi şirkətdə pozularsa, vətəndaş o şirkəti məhkəməyə verərək dövlətin onu müdafiə edib ədaləti təmin edəcəyinə inam olmalıdır. Məhkəmə bu pozuntuyla bağlı ədalətli qərar verərək vətəndaşın əmək hüququnun pozulmasının qarşısını alır. Yəni dövlət vətəndaşı hansısa şirkətin hüquq pozuntusundan qoruyur. Vətəndaşlar ictimai-siyasi həyatda ifadə, toplaşma, birləşmə azadlıqları kimi siyasi hüquqlardan istifadə edərək və seçkilərdə səs verərək iştirak edir. Hökumət isə demokratik idarəçiliyin prinsiplərinə uyğun olaraq qanunlar qəbul edərək, dövlət orqanlarının işi haqqında hesabatlar dərc edərək və növbəti seçkilərdə vətəndaşların səsini itirməkdən qorxaraq vətəndaşların xeyrinə qərar qəbul etməklə dövlət orqanlarının effektivliyini təmin edir. Demokratik inkişaf haqqında qısaca bu qədər. Növbəti animasiyalarımızda parlament, siyasi partiyalar, bələdiyyələr və vətəndaş cəmiyyəti kimi önəmli təsisatların demokratik inkişafdakı rolu haqqında danışacağıq. Bu animasiyaları qaçırmayın. Epizodun sualı: demokratik inkişaf nə üçün vacibdir? Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.